Ayaz müəllim, sizcə zövq formalaşır, yoxsa ki doğulur? Yəni özümdən deyə bilərəm ki, mənim yaxşı yaddaşım var. Çox yaxşı. Hələ özümü üməkləyən də yadımdadır bir epizod. Yəni biz bir evdə yaşamışdıq. O Nizami metrosu ilə üzbəüz. Mənim 1 yaşım olanda oradan köçmüşük. Amma orada olmam, yəni bir xatirəm var. Yəni müəyyən bir təəssürat, uşaqlıqdan aldığım təəssürat necə məni formalaşdırıb, mən bilirəm. Məndə necə 11-12, özümdən danışa bilərəm, 11-12 yaşımdan incəsənətə maraq yaranıb yadımdadır. Necə 13-14 yaşımdan artıq dostlarımla biz simfonik konsertlərə, filarmoniya, konservatoriyaya gedirdik. O da yadımdadır. Yəni, yəqin uşaqlıqdan o tələbat var və sonra formalaşır. Yox, yəqin ki, zövq yəqin doğulur. Yəqin doğulur. Ayaz Salayev kimə çəkib? Nə mənada? Atasına, babasına, kimə çəkib? Kimə oxşayıb? O doğulan zövq kimə borçludur? Atamdan da, anamdan da babalarımı görməmişəm. Amma mənə elə gəlir ki, nəyəsə məndə əsas oxşamır valideynlərim, babalarıma. Nəsə məndə bir özünə məxsusluq var yəqin ki. Ayaz müəllim, mən çox özümü fərqli hiss edirdim həmişə. Amma bir genetik kod da var. Yəni genetik kod mümkün deyil. Yəni ki, o belə bir hətta ifadə də var, 7 arxa dönən, yəni 7 nəsil. Ola bilər ki, sizin tanımadığınız, bilmədiyiniz hansısa babalardan hansısa bir elementi daşıyırsınız. Əslində bu bioloqlara verilən suallardır. Çünki bioloqlardan o zamanlar Darwin deyirdi ki, insan meymundan əmələ gəlib. Amma sonra biologiyada da belə bir tərif qəbul olundu ki, belə bir prizma qəbul olundu ki, həyatda qazanılan əlamət irsən ötürülmür. Yəni, Jean-Baptiste Lamarck, Carl Linné belə hesab edirdilər ki, həyatda qazanılan əlamət irsən ötürülmür. Məsələn, həyatda qazandığın hər hansı bir əlaməti sən irsən ötürə bilməsən. Amma zaman-zaman biz bunun təksibini gördük. Hətta o dövrdə belə alimlər bir-birlərinin əksini deyirdilər. Əgər insan meymundan əmələ gəlirsə, demək, təkamül dövründə insan olur. Yəni, yaşayır, müəyyən məişət sferasında dönür kamil insan olursa, bunu həyatda qazanır. Bəs necə ötürə bilir? Yəni, bax, belə bir paradoksal bir fikirlər var. Bunun əslində genetikaya da birbaşa təsiri var ki, biz həyatdan qazanırıq. İncə sənəti, görməyi, götürməyi, reflektor müəyyən şuuraltı bəzi kodlaşdırılmış bir xüsusiyyətləri ki, biz də onu ötürürük insana. Növbəti insana, övladımıza, nəslimizə mən bundan razıyam. Bizdə eyni zamanda genetik yaddaş vasitəsilə müəyyən bir təsəvvürlər var ki, onlar nəsildən nəsilə keçir, təbii. Amma insan ümumiyyətlə özünə məxsusdur, Bütün əsərlər, hətta bir sırada deməzdim, bütün əsərlər ağrıdan, acıdan yaranır. Ağrı acıdan yoğrulur, yaranır. Və insan böyüyür, insan kamilliyə çatmağa, böyüməyə, o mərhələyə çatmağa gedən o yolda mütləqdirmi ki, böyüməyi üçün ağrısın? Sevincdən insan böyüyə bilməz? İş ondadır ki, həyatda gördüyümüz birinci əməl, hər adamın birinci əməl, yadımızda qalmasa da biz dəqiq bilirik, biz nə edirik? Birinci biz nə edirik? Dünyaya gözümüzü ağlayırıq. İnsan ağlayır çünki ana bətninə 9 ay ərzində öyrəşir və birdən böyük bir dünyaya çıxır və qorxur. Ona görə doğulanda ananın üstünə qoyurlar ki, yenə də o yaxın olsun. Bu qorxu hissi ki, insan hansısa bir dünyaya göz açıb ki, bu dünya bu qədər də gözəl bir şey deyil. Və ona görə də məsələn, dinlərin əsasında hansı bir əhvalatı ki, Adəmlə Həvvanın cənnətdən xaric edilməsi. Yəni ki, harada bir cənnət var, amma yer kürəsi, həyat cənnət deyil. Və bütün incəsənətin ən başlıca mövzusu poeziyanın, hələ kinonun, elə budur ki, həyat cənnət deyil. Bir ideal var ki,
bu ideal gerçekleşmir. Hamlet kral olmalıdır, olmur. Romeo ve Julieta qoşa qarıyıb uşaq doğmalıdır, olmur. Fikir verin ki, məhəbbət haqqında bütün əsərlər, xoşbəxt məhəbbət haqqında seriallardan başqa bir şey yoxdur. Yeri Yəni gəlmişkən- sənət əsəri ən çox bədbaxt Çox, məhəbbətdir. Yəni düzgün ki, ideal gerçəkləşmir və hər bir sənət əsərinin sənət başlıca mövzusu məncə ondan ibarətdir ki, ideal gerçəkləşmir. Həyat cənnət deyil. Bu elə bir ki, hər bir sənət əsəri sənətkar elə bir ki, o dünyaya göz açan körpəyə bənzəyir ki, o ağlayır ki, bu dünya ağlayır ki, bu dünya axı bu cənnət deyil və itirilmiş cənnət həsrəti. Bu ümumiyyətlə mədəniyyətin bir əzəllərindən biridir. Digəri isə qurban adətidir.